Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. ABŞ'ın CBS audio şəbəkəsində yayımlanan The Join Batio Show programında İran'ın Cənubi Qafqaz bölgəsində ixtişaşlar törətməyə cəhd etməsindən bəhs edilib. Oxu24.com xəbər verir ki, ABŞ'ın Chicago şəhərində yaşayan Cənubi Azərbaycanlı Günaz TV'nin rəhbəri Əhməd Obalı proqramın növbəti buraxılışının qonağı olub. Ermənistan işğalına qədər bu bölgənin əhalisinin təkcə ermənilərdən deyil, həm də azərbaycanlılardan ibarət olduğu vurgulanıb. Bildirilib ki, Ermənistan məlum havadarlarının o cümlədən İranın dəstəyi ilə 1990-cı illərin əvvəllərində Azərbaycanı torpaqlarının 20%-ni işğal edib. 2020-ci ilin payızında öz torpaqlarını işğaldan azad etmiş müstəqil Azərbaycan dövləti hazırda bölgədə sülh və normallaşma prosesinin bərqərar olması istiqamətində ciddi səylər göstərir. Birinci və ikinci Qarabağ müharibəsi dövründə İran İslam Respublikasının daim Ermənistan dəstəklədiyi Azərbaycanla Ermənistan arasında sülhün əldə olunmasında maraqlı olmadığı nəzərə çatdırılıb. Qeyd edilib ki, son vaxtlar İranın öz müttəfiqi Ermənistanla birlikdə bölgədə sülh prosesini pozmaq cəhdləri artıb. Çünki İranın böyük əksəriyyəti azərbaycanlılardan ibarət olan əhalisinin narazılığından, eləcə də Azərbaycanın bölgədə və dünyada güclənən mövqeyindən çox narahatdır.